Bəh, bəh, girişə bax, giriş oddur. Xanımların sevdiyi bir ərazi, mətbəxdən. Mətbəxdən ilk olaraq videoya başlayırıq inşallah. Balkondan mətbəxə girişi var. Babək, kofeyə bax, kofeyə. Çox səliqəli evlə tanış eləməyə gəlmişəm sizi. Həqiqətən çox səliqəli evdir. Koridor sistemində güzgü də mövcuddur. Babək, bu gördüyün evin yataq otağı. Mənim Bəh, bəh, bəh. yataq otağı yüksək səviyyədə təmir olunub. Mən qardaşım, bir də ekranı yaxınlaşdır, bir dənə bu dəzgahı götür. Bu özü nəyə desən dəyər. Bunun içindəkilərə bax. Hə. Yüksək səviyyədə təmir olunub. Ay uşaq, da söylə. Gəl mənim qardaşım. Koridor sistemindən, bax koridor sistemindən bu gördüyünüz ikinci yataq otağıdır. Burada Babək evin üçüncü yataq otağıdır. Babək, Oy. qaqa, bax Oy, kombi var. dörd uzunluğa bax. Kombi var. Qardaş bir sözə yüksək səviyyədə bu evi təmir edib. Yüksək səviyyədə. Yəni kombi görsəniz çox yerlərdə 8-10 dənə qoyurlar. Mənim 14 dənə. 24 dənə qoyub ora. Ha. Evin sanitar qovşağıdır. Duş kabinadır. Gir yaşa, bir də patologunu götür. Ay maşallah. Sənət. Sənət işi. Burada da evin ürəkaçan qonaq otağı. Qonaq otağının pəncərəsi iki dənədir ya. Həm belə baxır, həm elə baxır. Bəh, bəh, lüstür, lüstür, hamısı qaydasındadır. Domofona kimi var idi. Burada ayaqqabı şkafı da mövcuddur. Bu ətrin iyisi zordur ya. Ətri bir dənə götür. Daxil olaq evin həyət yanı. Götürməyə, şəkil video götür. Götür gəl. Ulan çək. Mənə çək qardaş. Evin həyət yanı sahəsi. Həyətə bir 3 maşın çıxa bilmir ya buradan ha. 3 maşın rahatlıqla daxil olur. Gömgəyətə əkməyə yeri, gül çiçək əkməyə yeri də var. Əkilib də hal-hazırda. Bax hal-hazırda əkilib. Babək, sənət kupça, torpağın da, evin də. Kupçası var, ipotekaya yarayır. Ünvanımız Sabunçu rayonu Sabalan qəsəbəsidir. Qiymət də ki, suyu da gəl la. Qiymət də ki 150 min manat. Real alıcı endirim olacaq. Elədir.